Bismillah ve salatu ve selamu ala Resulillah amma ba'd. Tevhidin fazileti. Allah Teala buyurur: "Ve ma halaktul cinne vel insa illa liya'budun." Mən cinləri və insanları yalnız mənə ibadət etmək üçün yaratdım. Zəriyyət surəsi 6-cı ayə. Eləcə də Allah Subhanahu Taala buyurur: "Ve laqad ba'athna fi kulli ummetin rasulan an ya'budullaha ve ijtanibut tagut." Artıq biz hər ümmətə peyğəmbər göndərdik ki, Allah'a ibadət edin və tağutdan çəkinin. Yəni Allahdan başqa bütün ibadət olunan şeylərdən çəkinin. Nəhl surəsi 36-cı ayə. Cabir radiyallahu anhu buyurur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm belə dedi: "Kim Allahla ona şərik qoşmadığı halda görüşərsə, cənnətə girər. Və kim Allahla ona şərik qoşduğu halda görüşərsə, cəhənnəmə girər." Hədisi Müslim rəvayət edib. Muaz bin Cəbəl radiyallahu anhu buyurur ki, bir dəfə Peyğəmbər sallallahu aleyhi və səlləmin mindiyi uzunqulağın tərkində idim. Mənə dedi ki, ey Muaz, Allahın qullar üzərində olan haqqını və qulların da Allah üzərində olan haqqını bilirsənmi? Dedim ki, Allah və Rasulu daha yaxşı bilir. Mənə dedi ki, Allahın qullar üzərində olan haqqı odur ki, ona ibadət etsinlər və ona heç bir şey şərik qoşmasınlar. Və qulların da Allah üzərində olan haqqı odur ki, ona ibadət edib ona heç bir şey şərik qoşmayana əzab verməməsidir. Hədisi Buxari və Müslim rəvayət etmişdir. Həqiqətən tövhid ən əzəmətli itaətdir və itaətlərin başıdır və tövhid də Allahı ibadətdə təkləşdirmək deməkdir. Allahı ibadətdə təkləşdirmək və Allahdan başqa ibadət olunan bütün şeyləri inkar etmək deməkdir. Və buna görə də Allah Subhanahu taala cinləri və insanları yaratmış və peyğəmbərləri göndərmişdir. Və Allah Subhanahu taala vəd edib ki, kimin günahı nə qədər olursa olsun, əgər tövhidi gerçəkləşdirərsə, Allah Subhanahu taala onu cənnətə salacaq. Bu dərsdən götürdüyümüz faydalardan biri odur ki, tövhidin fəziləti, yəni tövhidin fəzilətini bizə bəyan oldu və tövhid həqiqətən cənnətə girməyin, qurtuluşun və cəhənnəmdən uzaq olmağın ən böyük və ən birinci səbəbidir. Və eləcə də tövhid insanın cənnətə girməsinin şərtidir. Və faydalardan biri də odur ki, cinlərin və insanların yaradılmasında qayə, məqsəd və hədəf tövhiddir. Və tövhidə görə də Allah Subhanahu taala bütün peyğəmbərləri göndərmişdir. Allah Subhanahu taala istəyirəm ki, bizi tövhid əhlindən etsin. İhlasla.com saytı tərəfindən təqdim olundu.